Mən Həmidov Məmməd Əhmədoğlu pedaqoji ixtisaslı kadr kimi deməli Təhsil Nazirliyinin bu yaxınlarda keçirdiyi deməli direktorların işə qəbulla bağlı müsabiqədə iştirak etmək qərarına gəldim. Martın 30-da elektron formada ərizəmi təqdim etdim. Sonra 15 aprel səhər saat 9-da İqtisad Universitetinin 2 sayılı korpusunda imtihana dəvət olundum müsabiqədə iştirak etmək üçün. Və təbii ki, getdim, qeydiyyatdan keçdik. Biz birinci ilk partiya olaraq 70 nəfər şəxs, yəni namizəd direktorlara işə qəbulundan bağlı. Bizi ikinci mərtəbədə imtihan zalına dəvət etdilər. 90 dəqiqə vaxt ərzində biz 60 verilmiş sualın, yəni test üsulu ilə cavablandırmalı idik. Təbii ki, müəyyən qədər hazırlaşmışdı. Sonra, imtihandan sonra isə 20 dəqiqə vaxt verdilər esse yazmaq üçün, yəni inşa yazmaq üçün. İmtihan prosesi sakit keçirdi. 50 dəqiqə ərzində, 52 dəqiqə ərzində mən imtihanın suallarını cavablandırdım. Yəni, mənə şəxsən özümə aydın idi ki, mən haradasa 49-52 suala, 60 sualdan düzgün cavab vermişdim. İmtihanın sonunda artıq bizə nəticə məlum olmadı. Mən soruşduqda imtihan təşkilatçıların ki, niyə cavab olmur? Sadəcə qeyd edədilər ki, 3 gündən sonra cavablar bilinəcək. İmtihan zalını tərk etdim təbii ki. Aprelin 19-da saat 15:26 dəqiqədə elektron poçtuma Təhsil Nazirliyi tərəfindən belə bir cavab mesaj daxil oldu ki, orada qeyd edilirdi ki, siz 15 aprel səhər saat 9-da İqtisad Universitetinin 2 sayılı korpusunda keçirilmiş müsabiqədə iştirak etməmişsiniz. Mən əvvəlcə təəccüb etdim ki, axı Təhsil Nazirliyi bu dərəcədə səhv eləyə bilməz. Bunu texniki səhv kimi başa düşdüm və dərhal 10 dəqiqə ərzində Təhsil Nazirliyinə, hörmətli Ombudsman aparatının sədri Elmirə xanım Süleymanovaya elektron variantda müraciət etdim ki, yəni mənim konkret olaraq hüquqlarım pozulmuşdur. Həmən gün axşam saat 7 radələrində ikinci məktubu aldım Təhsil Nazirliyinin yəni, rəsmi saytında yerləşdirilən kabinetimdə. İş kabinetində. Qeyd olunur ki, siz imtihanda iştirak etmişsiniz və 34 bal toplamışsınız. Ona görə də yəni uyğun yerə düşə bilməmişsiniz. Bu cavab da məni qane eləmədi təbii ki, çünki mən yazmışdım kifayət qədər ki, yəni 41 baldan müsabiqədən keçən vətəndaş, yəni digər namizəd 46 baldan olduğu halda 34 bal məni təbii ki, qane eləyə bilməzdi. Ona görə də mən məsələni araşdırmağa başladım, niyə belə olur. Sadəcə olaraq, analitik düşüncə ilə yanaşdıqda məsələyə aydın olur ki, 18-də elan olunubdur. 30-da, martın 30-da artıq 1800 nəfər, 600 vakant yerə qarşı direktor olan işə qəbul ilə bağlı, 600-də qarşı 1800 ərizə verən olmuşdur. 30 və 31 mart tarixlərində İctimai Televiziyadan artıq bunun reklamı getdikdən sonra artıq 3994 nəfər ərizə təqdim etmişdi. Niyə 18 mart? Bir sual. Ona görə ki, müəllimlər hamısı yaz tətilinə yəni, buraxılmışdı, xəbər yox idi. Belə bir məqam seçilmişdi Təhsil Nazirliyində ki, bu maraqlı şəxslər tərəfindən. Sonra nə baş verdi? 3994 nəfərdən imtahana, yəni test imtahanına 2662 nəfər buraxıldı müsabiqəyə. Nəticələr 19-u səhər saat 11-də Təhsil Nazirliyi tərəfindən elan olundu ki, 480 nəfər müsabiqə, 450 nəfər müsabiqəyə 4-cü mərhələsinə buraxılmışdır.
1500 nəfər nəticələri kifayət etməmişdir, müsabiqəyə 4-cü mərhələyə daxil olsun. 600 nəfərə yaxın, hətta 5976 nəfər imtihanda iştirak etməmişdir. Təbii ki, bu rəqəmlərdə biraz şübhəli görünürdü, çünki 600 nəfər əgər ərzə verirsə və çox maraqla gözləyirlərsə ki, imtihan ayın 15-i, 16-sında, 17-sində baş verəcək aprel ayının, niyə 600 nəfər adam birdən imtihanda iştirak eləmədi? Ona görə ki, mənə şəxsən bir gün qabaq, hətta bir sutka da bitmir, elə deməli, mobil telefonuma mesaj gəldi saat 12-də ki, sabah səhər saat 9-da artıq imtihanda olmalısan. Deməli, burada maraqlı nədir? Maraqlı odur ki, yenə bu Təhsil Nazirliyinin maraqlı şəxsləri tərəfindən sonuncu anda, axı Gədəbəydə deməli, olan namizəd necə gəlib çıxsın, necə icazə alsın bu yəni 16 saat ərzində? Bu gecə var, bu əvvəldən hazırlaşmalıdır. Bu, deməli, planlı surətdə baş veribdir ki, imkan daxilində müsabiqədə iştirak edən şəxslərin sayını azaltsınlar, özlərinin maraq dairəsinə düşməyən, bu belədir. İndi keçək əsas məsələ. Niyə? İmtihanın nəticələri imtihanın sonunda məlum olmadı. Təhsil Nazirliyinin 143 sayılı əmri 11 martda verilmişdi. Və 2.7 qaydaların ikinci maddəsi 7-ci hissəsində qeyd edilir ki, müsabiqənin 3-cü mərhələsində imtihanda namizədlərin əmək və təhsil qanunvericiliyi, məktəb idarəçiliyi, maliyyə və statistika sahəsində bilik və bacarıqları test sualları vasitəsilə qiymətləndirilir. Nəticə imtihanın sonunda namizədə bildirilir. Nəticə imtihanın sonunda namizədə bildirilmədi. Deməli, imtihan komissiyasının təşkilatçıları şüurlu surətdə öz məqsədlərinə nail olmaq üçün konkret desək, imtihanın nəticələri birbaşa bildirilməsi, yəni həmən zalda İqtisad Universitetinin tələbələri hər semestrdə verdikləri imtihanın nəticəsini 50 sual verilir onlar adətən, 45-42 o dəqiqə imtihanın sonunda məlum olur. Və yaxud da dövlət qulluğuna dair komissiya hər həftə iki dəfə həmən universitetdə, həmən biz verdiyimiz imtihan zalında vətəndaşlar imtihan verirlər. Müxtəlif dövlət qurumlarında da və o zaman onlar nəticələri imtihanın sonunda bilirlər. Necə ki, Təhsil Nazirinin əmrindəki qaydaların 2.7-ci maddəsində göstərildiyi kimi. Yəni, qayda qanun burada öz qaydası ilə qeydir, tənzimlənir. Bir Təhsil Nazirliyinin belə bir imtihanından başqa. Bu, nəyə lazım idi? Bu, ona görə lazım idi ki, yəni 4 sutka vaxt udmaqla Təhsil Nazirliyində artıq kompüterdə, yəni kompüter nəticəni əvvəldən bilirdi, proqramlaşdırılıbdı və dərhal cavab vermək imkanı vardı təbii ki, sərf eləmir. Sərf eləyir ki, orada toplanmış, yəni mənim kimi digərlərində toplanmış balları maraqdan asılı olaraq aşağı salınsın və yaxud da az toplanmış vətəndaş və maraqlı bu vəzifəni tutmağa adamlar, yəni tapşırıqla, başqa məsələlərlə, keçmək istəyən, maraqlı bu adamları görən şəxslər, deməli, balları yuxarı qaldırıla bilir. Yəni, konkret olaraq saxtakarlıq törədilməyə imkan, münbit şərait yaradılır 4 sutka ərzində. Və bu belə də oldu, mən belə də hesab edirəm. Mən digər dostuma, hərbi xidmətdə olduğum dostuma, filoloq, ixtisaslı, pedagoq şəxsdir, rayon təhsil şöbəsində vəzifəli şəxslərdən olubdu. 25 il ərzində bu adam direktorlardan işləyibdi. Özü də hal-hazırda məktəb direktoru. O da imtihana 16 apreldə daxil olubdu. Yazıbdı. Dedim ki, sən necə, nəticələrin necədir? Dedim, mən hardasa 52-53 suala, 60 sualdan düzgün cavab verdim. Çünki bu mənim ömrü boyu apardığım stajla bağlı işim olubdu. Mən bu sənədləri əzbərdən, yuxuda da mən bu suallara cavab verə bilərdim. Bəs nəticə? Nəticə 36 bal. Diqqət edin. Təhsil Nazirliyinin peşəkar direktorlarından birbaşa işləyən şəxsi 36 bal toplayır. Belə bir, mən artıq Təhsil Nazirliyinin keçirdiyi belə bir formal imtihanın islahat yox, sadəcə olaraq rüsvayçılıq adlandırardım, saxtakarlıq adlandırardım və təbii ki, həmin Təhsil Nazirliyinin, cənab Mikail Cabbarovun direktorların işə qəbulla bağlı
qaydanın 3.1-ci maddəsində konkret nə göstərilir bununla bağlı? Qeyd edilir ki, direktorla işə qəbul müsabiqə yolu əlaqədar bu qaydalara riayət edilməsi və kadrlarla iş sahəsində yol verilən nöqsanlara görə iştirakçılar, tabeli üzrə təhsil idarə etmə orqanları və müsabiqə komissiyalarının üzvləri qanunvericiliyə müvafiq olaraq məsuliyyət daşıyırlar. Yəni, buna necə adlandırmaq olar? Sənəd saxtakarlığı və digər bu ümumiyyətlə dövlət tədbiri hesab olunur, yəni Təhsil Nazirliyi dövlət qurumu hesab olunur. Hesab edirəm ki, dövlət qurumunda bu bəzi vətəndaşların, məhsul şəxslərin, hansı ki, onlara etibar edilmişdir Təhsil Nazirliyi tərəfindən, onların törətdiyi bu formal və saxtakarlıq dərhal hüquq mühafizə orqanları tərəfindən araşdırılmalıdır. Qanuna müvafiq deməli, tədbirlər görülməlidir. Nəticədə imtahanın nəticələri təbii ki, ləğv edilməlidir. Mən sadəcə iki faktı öz üzərimdə və dostumun üzərində bunu konkret göstərdim və göstərdim ki, və bir daha isnad etdim ki, həmən zalda tələbələrin və dövlət qulluğuna dair vakant yerlər üçün imtahan verən şəxslərdə bu hadisə baş verməmişdir. Bu qanuna uyğun müvafiq baş vermişdir. Yalnız Təhsil Nazirliyində bu hadisələr baş verir. Mən təəssüf hissi keçirirəm və itirdiyim vaxta sadəcə olaraq heyflənirəm. Mən hiss eləsəydim, müəyyən qədər haradasa 50% hiss edirdim ki, belə bir hal ola bilər. Biz Azərbaycan reallığını nəzər alsaq, ola bilər. Amma canlı şahidi oldum, imtihanda iştirak etdim şəxsən və analitik nəticələrə gəldim ki, burada bəli, nəticələr saxtalaşdırılıbdır. Və dərhal 25 aprel səhər saat 10-12 dəqiqədə Təhsil Nazirliyinə apellyasiya şikayətini, hazırladığım apellyasiya şikayətini Təhsil Nazirliyinin adına verdiyim, təqdim etdim. Və mənə Qasımov qəbul etdi, bildirdi ki, bir ay ərzində apellyasiya şikayətinə cavablandırılacaq. Dedim, özümün iştirakı olacaqmı ki, yəni, mən baxım hansı suallar, dedi, yox, xeyr, cavablandırmayacaq. Yəni, artıq mən bilirəm ki, gələcəkdə də Təhsil Nazirliyi hansısa formal bir ərzəmə əsasən cavab verəcək və onun mənim iştirakım olmadan və onu yəni, topladığım balı təsdiq eləyəcəklər. Mən əvvəlcədən də deyirəm ki, bu belə bir lətifə formasında Təhsil Nazirliyində ciddi qurum olan Azərbaycan dövlətinin deməli, bilik potensialına çevrilmiş belə bir qurumda bu hal baş verəcək. Mənim iştirakım olmadan cavablandırılacaq ki, bəli, siz 34 bal toplamısınız və heç mənə açığını qeyd edəyim ki, belə qeyri-səmimi bir dövlət qurumunda işləmək mən özümə, öz şəxsiyyətimə, öz nüfuzuma bir təhqir hesab eləyərdim. Nəticələr belədir, təbii ki, belə də olmalıdır. Niyə? Ona görə ki, Təhsil Nazirliyində mənim araşdırmama görə digər istər nazir müavinləri, istər başqa şəxslər, şöbə müdürləri ümumiyyətlə pedagogika sahəsindən və digərləri uzaqdırlar. Bank sahəsində çalışmış, maliyyə sahəsində, iqtisadi sahədə çalışmış və digər şəxslər Təhsil Nazirliyində əgər təmsil olunursa, burada təhsil islahatından danışmaq, bunu danışmaq yersizdir. Təbii ki, cənab Mikhail Cabbarova, cənab prezident tərəfindən həvalə olunmuşdur ki, siz təhsildə islahat aparmaq sizin əsas vəzifə borcunuzdur. Lakin mən təəssüf edirəm ki, bu vəzifə lazımınca və qayda qanuna uyğun olaraq yerinə yetirilmir.